Günün ən son xəbərlərini izləmək üçün kanalımıza abunə olub bildiriş zəngini aktiv etməyiniz xahiş olunur. Türkiyənin Azərbaycandakı səfirliyi Kəlbəcərdə mülki şəxslərin miniyə düşərək həlak olmasına münasibət bildirib. Yeni Sabah xəbər verir ki, bu barədə səfirliyin Twitter hesabında paylaşım edilib. Ötən gün Kəlbəcərdə mina partlaması nəticəsində şəhid olan ASTV-nin operatoru Siraj Abuşov, Azərtacın müxbiri Məhərrəm İbrahimov və Susuzluq kəndi nümayəndəsi Arif Əliyevə Allahdan rəhmət kədərli ailələrinə və Azərbaycan mediasına başsağlığı, yaralılara şəfalar diləyirik deyə paylaşımda bildirilib. Beynəlxalq ictimaiyyəti Ermənistanın beynəlxalq öhdəlikləri kobud şəkildə pozmasına, o cümlədə minaların qəsdən basdırılması siyasətinə göz yummamağa çağırırıq. Yeni Sabah xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva öz Twitter hesabında yazıb. Biz Ermənistandan beynəlxalq hüquqla müəyyən olunan öhdəlikləri yerinə yetirməsini tələb edirik deyə o qeyd edib. Azərbaycan vətəndaşlarının Kəlbəcərdə miniyə düşərək şəhid olduğu sırada Rusiyanın Ermənistandakı səfiri Sergey Kopikirin İrəvana Zəngəzura gedərək orada Rusiya qardaş Ermənistanın təhlükəsizliyi üçün hər cür dəstək verəcək açıqlamasını səsləndirirdi. Yeni Sabah xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu qeyd edib. Politoloq qeyd edir ki, Kopikirin Ermənistanda Rusiya sərhədçilərinin sayının və sərhəd məntəqələrinin maliyyə texniki imkanlarının da artırılacağını bildirib. Kopikirin ayrıca Zəngəzur bölgəsinin sosial-iqtisadi problemlərinin həlli üçün Ermənistanla Rusiyanın birgə layihələr həyata keçirəcəyini də sözlərinə əlavə edib. Aydındır ki, Rusiyanın Ermənistandakı səfiri Kremlin təlimatı ilə Zəngəzura gedib və sərhədlə bağlı açıqlamalar verib. Kopikirin Zəngəzura gedişi və orada verdiyi açıqlamalar Kremlin Azərbaycanda mesajı kimi qəbul etmək lazımdır. Bunun qarşılığında Rusiyanın Azərbaycandakı səfiri Mikhail Boçarnikov və müharibə dövründə nə də ondan sonra Bakıdan kənara çıxmadı, işğaldan azad olunan bölgələrin birinə də getmədi. Rusiyanın Azərbaycandakı səfiri Kremlin təlimatı ilə yerindən tərpənmədi və ya misal üçün İtaliya səfiri kimi demədi ki, Azərbaycan jurnalistlərinin minada partlayaraq həlak olmaları ilə bağlı başsağlığı verir deyə Elxan Şahinoğlu fikrini tamamlayıb. Ermənilər dünyanın heç bir yerində öz vəhşiliklərini göstərməkdən çəkinmir. Bu dəfə onlar Fransada mülki vətəndaşlara hücum edərək gərginlik yaradıb. Yeni Sabah xəbər verir ki, sosial şəbəkələrdə yayılan məlumata görə hadisə Saint-Étienne şəhərində qeyd alınıb. Yayılan video görüntüdə ermənilərin Fransa vətəndaşlarını döydüyü və onlara bıçaqla xəsarət yetirdiyi əks olunur. Xarici İşlər Naziri Ceyhun Bayramov Kəlbəcərdə miniyə düşərək şəhid olan mülki vətəndaşlarla bağlı açıqlama verib. Yeni Sabah xəbər verir ki, Ceyhun Bayramov Twitter hesabında hadisədən kədərləndiyini bildirib. Nazir Ermənistanı minalanmış ərazilərin xəritələrini təhvil verməyə çağırıb. Ermənistan hər gün bu tələbi rədd edir. Bu isə daha çox həyatın təhlükə altında olması deməkdir deyə Ceyhun Bayramov əlavə edib. Qeyd edək ki, iyunun 4-də saat 11 radələrində xidməti vəzifələrin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunan televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı avtomobil rayonun Susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə miniyə düşüb. Nəticədə 3 nəfər Siraj Abuşov, Məhərrəm İbrahimov, Arif Əliyev həlak olub. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdirilib. Lerikdə vətən müharibəsi şəhidi Ruhid İslamlının adına bulaq istifadəyə verilib. Yeni Sabah xəbər verir ki, bulağın açılışında şəhid ailələrinin üzvləri ilə yanaşı kənd sakinləri, ictimaiyyət nümayəndələri iştirak edib. Mərasimdə qeyd olunub ki, Ruhid İslamlı 1 aprel 1999-cu ildə Lerik rayonunun Çeşmən kəndində dünyaya göz açıb. Hələ orta məktəb illərində öz yaşıtları arasında zəkası, səlis nitqi, sosial aktivliyi və ən əsası isə vətənpərvərliyi ilə seçilib. Bir sıra idman növləri ilə judo, güləş, qaydasız döyüş, üzgüçülük və sair məşğul olub. O həmçinin fən olimpiadalarında hərbi yarışlarda iştirak edərək müxtəlif dərəcələr alıb. 2016-cı ildə Naxçıvan Müəllimlər Universitetinin təhsildə sosial-psixoloji xidmət ixtisasında təhsil alan Ruhid, ikinci kursdan universitetdə YAP Gənclər Təşkilatının sədri kimi fəaliyyətə başlayıb. Ruhid 2020-ci ildə ali təhsilini başa vuraraq həmin ilin iyulunda həqiqi hərbi xidmətə çağırılıb. Elə hərbi hissədə də bu həyat dolu gənc hər kəsin rəğbətini qazanıb. Gənc bir psixoloq kimi ehtiyac olanlara yardımını əsirgəməyib. Ruhid İslamlı 44 günlük müharibənin birinci günündə ərizə yazaraq ön cəbhəyə təyinat alıb. Xüsusi rabitəçi olan Ruhid kəşfiyyat əməliyyatlarına qatılmaqla yanaşı açıq döyüşlərdə fərqlənib. Ruhid İslamlı Talış kəndinin azad edilməsində
Murov zirzəmisində gedən döyüşlərdə əzmi ilə fərqlənib. O 6 oktyabr 2020-ci ildə Göranboyun Gülüstan kəndi yaxınlığında güclü strateji əhəmiyyəti və yüksəkliyə malik Çənlibel postuna gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Ruhit İslamlı Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyev tərəfindən vətən uğrunda medalilə təltif edilib. Allah rəhmət eləsin. İran müharibədən sonra da Ermənistana qanunsuz silah daşınmalarının mərkəzində dayanır. Yeni Sabahınız xəbər verir ki, sosial şəbəkələrdə yayılmış yeni görüntülərdə növbəti dəfə İrandan Ermənistana hərbi texnikanın göndərilməsi əks olunub. Görüntülərin İran-Ermənistan sərhədində çəkildiyi və yük maşınlarında daşınan hərbi texnikanın Rusiya istehsalı olduğu qeyd olunur. Jurnalistlərin və digər mülki şəxslərin miniyə düşərək həlak olması hamımızı məyus edir. Yeni Səbəz xəbər verir ki, bu sözləri media eksperti Profesör Qulu Məhərrəmli bildirib. Müharibədə məğlub olmuş tərəfin özünü bu şəkildə həyatsızlıqla aparması dünyada nadir hadisələrdəndir. Minalanmış ərazilərin xəritəsinin verilməməsində Ermənistan hərbiçilərinə təsir imkanı olan Rusiyada riyakar mövqe tutur. Moskva bu məsələdən Azərbaycana qarşı təzyiq kimi istifadə etməyə çalışır. Azərbaycan bununla bağlı beynəlxalq təşkilatlara müraciət etməli, xəritənin verilməyəcəyi təqdirdə əks tədbirlər görməli, o cümlədən xüsusi minalama taktikasından bəhrələnməli. Həmçinin beynəlxalq təcrübəyə uyğun olaraq minalı ərazilərin təmizlənməsində həbsdəki erməni hərbiçilərindən istifadə etməlidir. Azərbaycanın dinc vətəndaşlarına qarşı mina terroruna son qoyulmalıdır deyə tanınmış jurnalist qeyd edib. Ermənistan ordusunun sıralarına könüllü olaraq qatılmış Basarkeçay rayon sakini Siyah Xaçataryan erməni hərbiçilərinin Azərbaycanla sərhəddə davranışına dair sensasiyon detallar danışıb. Yeni Səbəz xəbər verir ki, Xaçataryan erməni hərbiçilərinin sərhəddə tez-tez Azərbaycan əskərlərinə qarşı təxribatları əl atdığını etiraf edib. Onlar hazırda yolun ətrafının infrastrukturu ilə məşğuldurlar. Bizlərlə işləri yoxdur. Biz isə boş oturmuşuq. Amma nə vaxt onlara mane olmaq istəsək, Azərbaycanlı hərbiçilərinin sayı birdən-birə artır və biz tez bir zamanda geri çəkilməyə məcbur oluq. Məsələn, son insident zamanı biz düşünür ki, 25-30 arası Azərbaycan əskərinə qarşı gedəcəyik, amma birdən-birə onların sayı 150-yə çatdı. Onlar bir neçə saniyə ərzində çoxaldılar. Biz anladık ki, dağın o tayında xeyli sayda qoşun yığılıb deyə Xaçataryan bildirib. O həmçinin deyib ki, Azərbaycan tərəfi hazırda dəhlizdəki işlərinə diqqət yetirir. Onlar tərəfindən hər hansı təxribat müşahidə edilmir deyə erməni hərbiçi qeyd edib. Xatırladaq ki, iyunun 1-i saat 20:00 radələrində Ermənistan silahlı qüvvələri təqribən 40 nəfərə yaxın şəxsi heyətlə Azərbaycan Respublikasının Kəlbəcər rayonunun Armudlu kəndi istiqamətində 400 metr Azərbaycan ərazisinə daxil olub, 40 dərəcə 04 dəqiqə 30 saniyə şimal enliyə, 45 dərəcə 54 dəqiqə 42 saniyə şərq uzunluğu coğrafi koordinatlarında mövqe tutublar. Azərbaycan ordusunun dərhal həyata keçirdiyi tədbirlər nəticəsində Ermənistan silahlı qüvvələri ölkəmizin ərazisindən çıxarılıb. Qarabağda 30 il ərzində xalqək istiqamətdə 5 milyona qədər mina bastırılıb. Nəticədə minaların bastırıldığı ərazilərin xəritədə qeyd edilməsi qeyri-mümkündür. Yeni Sabahınız xəbər verir ki, bunu Kəlbəcərdə tank əleyhinə mina partlaması nəticəsində Azərbaycanlı jurnalistlərin şəhid olması xəbərinə münasibət bildirən Rusiyalı politoloq Oleg Kuznetsov deyib. Kəlbəcər və Laçın rayonundan çıxmaq üçün Azərbaycanın əlavə mühlət istəyən ermənilər həmin vaxt ərzində kör-köranə sürətdə minalanma işləri aparıblar. Recep Tayyip Erdoğanın Azərbaycana səfərindən sonra erməni terrorçularına qarşı antiterror əməliyyatlara başlanması zəruridir. Yeni Səbəz xəbər verir ki, bu fikirləri politoloq Məhəmməd Əsədullahzadə deyib. Politoloq bildirib ki, Azərbaycan Rusiyanın məsuliyyət zonasından erməni silahlı birləşmələrinin çıxarılmasını bir neçə aydan sonra konkret şəkildə tələb edə bilər. Çünki onların Qarabağda varlığı üç tərəfli birgə bəyannamənin bədlərinin yerinə yetirilməsi də mane olur, həmçinin vəziyyəti gərginləşdirir. Türkiyə prezidentin Azərbaycana səfərindən sonra həmçinin NATO zirvə görüşü və Joe Biden, Vladimir Putin danışıqlarından sonra Rusiyaya qarşı qərb növbəti hərəkətə keçəcək. Bundan sonra Rusiyanın Türkiyəyə daha da ehtiyacı olacaq. Azərbaycan bu əlverişli situasiyadan istifadə edərək silahlı erməni birləşmələrinin ləğvini tələb edəcək. Əgər buna gedilməsə, Azərbaycan erməni silahlı birləşmələrinə qarşı əməliyyatla başlanması mümkündür. Qarabağda silahlı erməni birləşmələrinin varlığı buradakı separatçıların status məsələsini qabardır. Ona görə də Azərbaycan bu məsələyə son qoyacaq. Ağdərə, Xocavənd ərazilərində üzbəyi silahlı erməni postları ləğv ediləcək. Qeyd edim ki, Arayik Artunyanla Nikol Paşinyan düşmən mövqeyə gəliblər. Paşinyan Qarabağdakı silahlıların Ermənistanda dövlət çevrilişinə cəhd etməsindən narahatdır. O da bu silahlı birləşmələrin ləğvinə maraqlıdır.
Ermənistanda bu hərbi birləşmələri Köçəryanın silahlı dəstəsi kimi qəbul edirlər. Köçəryan və Sarkisyan məhz Qarabağdakı silahlı erməni birləşmələrinin əli ilə Ermənistanda çevrilişə cəhd edə bilər. Məhz Sarkisyanla eyni blokda olan və Paşinyanın əsas əlihidarı Artur Vanetesyan Xankəndiyə gəlib. Bu onu göstərir ki, Robert Köçəryan və Sarkisyan iz azdırmaq üçün Vanatesyanı Xankəndiyə göndəriblər. Azərbaycan öz ərazisindən olan silahlı erməni birləşmələrinin ləğvinə nail olmalıdır ki, Ermənistanda Köçəryan və Sarkisyan kimi odiozlar yenidən siyasi hakimiyyətə gələ bilməsin deyə Məhəmməd Əsədullahzadə fikrini tamamlayıb. Avropa Şurasının İnsan Haqları üzrə komissarı Dünya Miyatoviç ötən gün Kəlbəcərdə media mənsublarının miniyə düşərək həlak olmasına münasibət bildirib. Yeni Sabah xəbər verir ki, Dünya Miyatoviç Twitter'da rəsmi hesabında etdiyi paylaşımda bildirib ki, münaqişənin təsirinə məruz qalmış ərazilərin minalardan təmizlənməsinə təcili ehtiyac var. Kəlbəcərdə ikisi media nümayəndəsi olmaqla 3 nəfərin ölümü və bir neçə nəfərin yaralanması nəticələrindən mina partlayışı Dağlıq Qarabağda münaqişələrin təsirinə məruz qalmış ərazilərin beynəlxalq əməkdaşlıq vasitəsilə minalardan təmizlənməsinə təcili ehtiyac olduğunu göstərirdi, Dünya Miyatoviç qeyd edib. Hatırladık ki, ötən gün Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində hərəkət olan yolda çəkiliş qrupunun üzvlərini aparan nəqliyyat vasitəsi tank əleyhinə minaya düşüb. Nəticədə Azərtacın müxbiri Məhərrəmov İbrahim, ASTV-nin operatoru Sirac Abuşov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının Susuzluq kəndi inzibati ərazi idarəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev həlak olub 4 nəfər yaralanıb.